Əslən Tovuz rayonu yuxarı üstlü kəndindən olan Vəli Həsənov müddətdən artıq xidmət edən hərbiçiymiş. Daşkəsəndə gedən döyüşlərdə 5.45 avtomat mərmisi səbəbiylə ayağından yaralanıb. 12 saat yaralı vəziyyətdə mühasirədə qaldıqdan sonra döyüş yoldaşları tərəfindən təhlükəsiz əraziyə aparılıb. Anası icra nümayəndəliyi və Sosial Müdafiə Fondundan başqa heç bir şəxsin oğlu ilə maraqlanmadığını bildirir. Vəli Həsənov isə eyni zamanda qardaşının da orduda könüllü xidmət etdiyini və adlarının heç bir dövlət qurumunun siyahısında olmadığını, onlara hər hansı orden və ya medalın təqdim edilmədiyini qeyd edir. Daha ətraflı qazimizin öz dilindən işitək. Mən Həsənov Vəli İlhamoğlu, Tovuzdan yuxarı üstü sakin. Müddətdən artıq maxa işitdim. Daşkəsən radələnilir. Səhər 9-7 tamamda girmişəm. Gün orta saat 12 tamamda yaralandı. Bəli, sentyabrın 27-si. Gün orta saat 12-də sağ olsunlar. İş yoldaşlarının vasitəsilə gecə saat 9 radələrində çıxmışam. Yəni ora mühasirədə olduğu üçün çıxa bilmirdi? Bəli, çıxa bilmirdi. Heç cür alınmırdı. Sadəcə gecə qaranlığı gözləyirdik ki, biraz qaranlıq olsun ki, çıxa bilək. Gedirdik də hücumda biz idik çünki. 5.45 güllə girdi bədənimə. Ayağın necə hissəsindən? Bir yerdən girib, bir yerdən çıxıb. 4 aydır belə dalı üstəyəm. Sağ olsun mənə eşən doktor var. Allah kömək olsun, o vasitəsindən belə qalxmışam. Yəni olmasaydı, bəlkə mənim ayağımı indi kəsmişdilər. Yəni minnətdarım onu mən bildirirəm ki, mənim ayağımı bu səbəbi qaytaran olubdur. Müalicə müayinəni necə aparırsan, necədir ayağın vəziyyəti? Müalicəm də belədir, heç nə ki gözləyirəm, elə heç nə bir ləyiş yoxdur. Yəni ki gözləyirəm, haçansa inşallah Allaha köməklə qalxarım. Müayinələrini necə aparırsınız? Heç də imkan yoxdur, iynə dərmanıdır. Dərman yazmışdı həkim. Getdi aptekə 4 manatdan ötürü həmin dərmanı mənə vermirdilər. Axırı gördü ki, nə pis oldum. Deyir ki, təzədən deyir qaydan alın da biz də almadıq, getdik başqa yerdən aldıq. Deyəndə ki, qazidir, onun dərmanını verginə. 4 manatdan ötürü mənim oğlumun dərmanını verməsi. Heç nə imkan eləsən deyən imkanımız yoxdur. Mənim oğlumun qılçasında rəlləş yoxdur. Əlimlə qaldırıram, əlimlə qoyuram. Mən bacımdan da xahiş edirəm, mən heç nə istəmirəm. Mənim balamın ayağını da sağaltsınlar, mənim uşağımın ayağını. Həmişəki kimi özü yerisin, özünü idarə eləsin. Mən hamıdan onu istəyirəm. Nə qədər xərciniz çıxdı, bax ayağını, öz pulunuzla mı elədiniz? Yox, canlar sağ olsun. Həkim, Erşən doktor var, Gəncəli, Şəmkirli. Bir də Gəncəli Məzahir doktor. Onlar dedi ki, biz sənin uşağın qılçasını bir il də olsa, il yarım da olsa sağaldacaq da. Kəsilmək məqamı idi. O da deyir ki, mən qoymaram ki, onun qılçası kəsilsin. Nə tər olsa, mən onu bir yona qoyuşam. Hələ ki, öz ayağından qoy özü hərəkət eləsin. 2 il, 3 il, 5 il qoy öz qılçasından gəlsin. Və sonra nə olacaq? Sonra da hələ heç nə, hələ dəqiq hələ heç nə demədilər. Onların özləri elədi, ancaq dərmanlarıdır, sadıdır, yazılan dərmandır, iynədir. Hamısını özümüz eləyirik, heç kim kömək eləmədi. Heç kim demədi ki, nə bax o nasır kasıdır, canlar sağ olsun, yəni özümünkü aldı göndərdi. Heç kim, hökumət zadı yox. Heç kim. Evdə işləyən, qazanan? Heç kim yox, işləyənim yoxdur. Elə, bir oğlum idi o, özləri də fəhləli eləyib, bax bir dənə bu evi qayrıflar, o da çölünü işləyi yoxdur evin. Evin maddi durumlarını necə qarşılayırsınız? Heç nə, yoldaşım 80 manat alır, özü veterandır. Özüm də məktəbdə xadimə işləyirəm, 125 manat alıram. Öydə də 11 nəfəriyik. Bircə dənə pensiya fondundan da gəldi, bir də icra hakimiyyəti gəlmişdi. Pensiya fondundan nə dedilər? Heç nə, eləcə yazdı, çıxdı, getdi, ayrı heç nə. Heç bir yerdə adım yoxdur. Yoxlamışsınız mı adınızı? Bəli, neçə yerə girib baxmışam. Heç birimizin adımız yoxdur. Otur qardaşımdır, o da, onun da adı yoxdur. Yəni, vətən müharibəsində qardaşın da qardaşın? Bəli, qardaşım da olub, amma heç birimizə heç nə verilməyib. O harada qulluq elədi? O da Daşkəsəndə olub, məndən baramar. O da döyüşüb. Könüllüdür yoxsa maxeydir? Yox, könüllüdür olub. Sadəcə hələ, könüllü gedib o. Heç kimə deyə bilmərəm ki, o yaşım demək ki, məsələn, atsam şey istəyəm. Eləsələr də sağ olsunlar, eləməsələr. Haqqda sübut mən vətən üçün gedib bugün düşmüşüm. Yəni, hansısa yaxşı olan yaxşısa, hansısa qohum-əqrəbəm qorumuşam. Hasta yaxşı anamız bacımız üçün gedib bu günə düşmüşəm. Mən bugünkü günə fəxr edirəm ki, mən beləyəm. Yəni, mən nəyəsiz olmamışam. Çox bugünkü günə mənə şükür edirəm ki, belə vasitəsi belə qalxmışam. Mən də istəyərdim, yaralanmayam, mən də gəlim kimsə balası kimi suyuqda qulardım. Olar kimi mən də orada xidmət aparardım. Amma Allahın bugünkü qisməti buydu ki, belə elədi Allah mənə. Bir də dizimi qatlamamanı qaranti vermiblər.
Yəni dizim qatdan ola bilər, qatlanmaya da bilər. Yəni dizimlə bağlı biraz problemlərim var. Dizimdə qismət Allahında, Allah versə açılacaq, Allah verməsə açılmır. Bir də qismət Allahdan qabağını gözləyirəm. Prezidentimizdən Mehriban xanımla müraciət edirəm, xahiş edirəm, mənim balamı ayağa qaldırsın. Heç nə istəmirəm, bizə balamın cəqil saçını sağaltsın, ma versin. Ayrı heç nəyini istəmirəm, xahiş edirəm, mən bütün imkanlarda mənim balama dəstək olsun, mənim balamın qıl saçını sağaltsın, öz-özünü idarə eləsin. Ayrı heç nə istəmirəm.